Salam əziz izləyicilər. Növbəti şeirim mərhum Ziyafət xanım Abbasovaya aiddir. Nə qədər mübarizə apardı, haqq uğrunda sözün dedi, amma bu xalq ona yaxın durmadı. Nəhayət torpaq onu öz qoynuna aldı, ona analıq etdi, onu sakitləşdirdi. Və bu şeir də mərhumun ruhunadır. Qəbrin nurla dolsun Ziyafət xanım, torpaq erkən aldı səni qoynuna. Bu xalq harayına yetmədi sənin, çox ağır bir yükü qoydu boynuna. Kədərlə, əzabla gəldin üz-üzə, dinləyən çox oldu, hay verənsə yox. Taledən, qismətdən heç yarımadın, bir yol əl uzadıb, pay verənsə yox. Tutmadı qolundan qaldırsın kimsə, tək qaldın meydanda sən bu döyüşdə. Hər kəlmən haqq üçün deyilsə də bax, təhqir də eşitdin, danlaq, söyüşdə. Səni köksü üstə əzizləyəcək, sənə balam deyib anacaq vətən, zülmə baş əyməyən bir övlad kimi adın yaşayacaq qiyamətəcən inşallah.